Qanlıla Gədəbəy rayonunun Söyüdlü kəndində baş verib. 33 yaşlı Rəşad Süleymanov həmkəntlisi 27 yaşlı İbrahim Həsənəliyevi bıçaqlayıb. Sonuncu yaxınları tərəfindən xəstəxanaya çatdırılsa da, onun həyatını xilas eləmək mümkün olmayıb. Qonşunun maşını vardı. Maşını xərclər qoyduq aparıb. Burada qabaqda skor rastlaşdı. Skoru iynə vurdu bir dənə. Skoriya qoyub apardıq balinsə. Balinsə dedilər, buna xeyri yoxdur. Bunu şatdanmarı üzülüb. Yarım saatda gəlsə, bir saatda adam öləcək. Heçinə, qolum da öldü. İbrahim Həsənəliyevin anası Ceyran Həsənəliyevanın sözlərinə görə, oğlu hadisədən bir qədər əvvəl onunla telefon əlaqəsi yaradıb. Kəndin mərkəzində həmkəndliləri ilə olduğunu deyən İbrahim, birazdan evə gələcəyini bildirib. Ancaq bir neçə dəqiqə sonra ana oğlunun bıçaqlandığını işidib. Sonra bax, elə telefonla mənlə danışan vaxtı elə həmin dəqiqə vurub. Bey qafıldan vurub, özü də ölümcül yerinə vurub, bu biləndir, bu birinə də ürəyinə vurub. Amma deyirlər, 3-4 dəfə vurulub, bilmirim, ictimai yerdə, bax, burada vurulub, ictimai yerdə. Hadisədən sonra polis və prokurorluq əməkdaşları cinayət törədilən əraziyə gəliblər. Zəruri istintak hərəkətləri aparılıb, şahid ifadələri alınıb. Cinayəti törədən Rəşad Süleymanov saxlanılaraq istintaka təqdim olunub. Süleymanov Rəşad Tapdıqoğlunun cinayət əməlini törətməsi ilə əlaqədar kifayət qədər sübutlar olduğundan onun o təqsirlənən şəxs qismində cəlb olunmuş və barəsində Gədəbəy rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilmişdir. Hazırda iş üzrə istintaq davam etdirilir. Qətlə yetirilən İbrahim Həsənəliyev ailəlidir, iki övladı var. Qətlin dəqiq səbəbləri araşdırmalardan sonra bəlli olacaq.